eləyib. Rəqabət var. Amerika nə? Amerika ilə rəqabətdir. O vəhşi qərb deyirlər ha. Vəhşi qərbin o biri tərəfdən baxanda bu rəqabət amilidir. Rəqabət olmayan yerdə inkişaf olmaz. Bu mənim qohumumdur, bu mənim kətçimdir. Bundan əvvəlki sualda danışdıq. Alar kəndindən də bu getməlidir icra başçısı. Cəllabadı veriblər qurbanlıq Kərəm Həsənova. Hamı bilir bunu. Quba başqa birindədir, Şəki başqa birindədir, Lənkəran başqa birindədir və bu minvalından Azərbaycan bölünüb. Onu görür ki, bu kökdədir. Siyasi açılım olmadıqca bu cür olacaq. Prezident Əliyev rəqiblərinin mövcudluğunu qəbul etməlidir. Həmin uzun müşavirəsi çağırılan gündən bir gün sonra açıq mətbuatda var. Paşinyan şəxsən, yeni seçilmiş Paşinyan, etimad limitə malik olan Paşinyan, müharibədə məğlub Paşinyan, sistemdən kənar müxalifət partiya sədrləri ilə dərimi masa ətrafında, daha doğrusu dördkünc masa ətrafında bütün sistemdən kənar partiya sədrləri ilə şəxsən görüşdü. Açıq mətbuatda bu məlumat var. Şəxsən görüşüb, parlamentə düşməyən partiyaların suallarını və arzularını dinləyir. Öz mövqeyini bildirir. Mətbuat üçün qapalı şəkildə. Bir gün sonra məlumat aldım ki, Ermənistanın prezidenti Sərkisyan da sistemdən kənar müxalifət partiyalarının sədrinə təkbətək görüşür. Oradakı siyasi sistemin vəziyyəti ilə, seçkilərə münasibətin vəziyyəti ilə Azərbaycandakı proseslərə münasibətin arasında yerlə göy qədər fərq var. Siyasi açılım elan olunub Azərbaycanda 20-ci ilin fevralında. Mən bu günlərdə o tədbirə qatılmadığından sonra Prezident Administrasiyasının rəsmilərinin birinlə görüşmüşəm. Bu məsələlər onlar da maraqlanıblar. Mən də onlarla bu məsələləri açıq müzakirə etmişəm. Nə söyləmişəmsə sizin o xalqdan gizlin olan məsələlərlə bağlı, mən hesab edirəm ki, siyasətçi hesabatda olmalıdır. Və mən hər bir məsələ haqqında, hər bir söz haqqında, danışdığım söz haqqında ictimaiyyətə məlumat verməyə borclu sayıram özümü. Məncə bütün siyasətçilər belə etməlidirlər. Əhali bu prosesdə, xalqımız bu prosesdə, seçicilərimiz bu prosesdə, partiya üzvlərimiz və tərəfdarlarımız bu prosesdə bizim vasitəmizlə iştirak eləyirlər. Yəni burada vətəndaşların iştirakı ya hakimiyyət, ya siyasi müxalifət vasitəsindən olmalıdır. Əlbəttə ki, prezident, onun müəyyən elədiyi adamlar hamı ilə görüşə bilməzlər. Ölkənin siyasiləşmiş camiyəsinin aparıcı adamları bu görüşlərdə qatılıb iştirak edib, fikir mübadiləsinin nəticələrini cəmiyyətə daşımalıdırlar. Mən bu son görüşümdə də, bir neçə gün əvvəl olub bu görüş, öz narazılığımı ifadə etmişəm. Mən 20-ci ilin fevral ayında hörmətli professor, Prezident Administrasiyasının qanunverici hakimiyyət və siyasi partiyaları şöbəsi müdürü Ədalət Vəliyevlə görüşmüşəm. O vaxtı biz bir sıra radikal görsənməyə təşəbbüs göstərən partiyalar tərəfindən qınandıq və ictimaiyyətin bir hissəsinin də diqqətini yanlışa yönəldirdilər. Mən hesab eləyirəm ki, Azərbaycanda iqtidar müxalifət mütləq danışmalıdır. Şəffaf şəkildə danışmalıdır, ictimaiyyətə hesabatlı şəkildə danışmalıdır və cəmiyyət üçün açıqlana bilinən məqamlar mütləq cəmiyyətə çatdırılmalıdır. Mən dövlət təhlükəsizliyi məsələlərini deyirəm ki, onlar kənar, yerdə qalan məsələlər cəmiyyətə deyilməlidir. Və cəmiyyətin haqqı var ki, sabah səs verəcək adamın müəyyən edilməsində onun hansı mövqeyi rəhbəri, siyasi rəhbəri qarşısında qoruduğu bilinməlidir cəmiyyət tərəfindən. O seçimini bu görüşlərdən etməlidir, bu adamların davranışından, tədbirlərdən, atdığı addımlardan müəyyən etməlidir. Bəs seçici nə vaxt öz siyasi simpatiyasını ayırmalıdır bu hadisələrdən? O görüşdən bugünə qədər, yəni artıq 21-ci ilin sentyabrının 16-sıdır, mən daim Azərbaycanda siyasi açılımın zəruri olması ilə bağlı mövqeyimi ifadə etmişəm. Son görüşümdə də bunu demişəm, indi ictimaiyyətə də bu məsələləri çatdıracaq. O gündən bugünə dəyişən bir məsələ var əvvəlki dönəmlərdən fərqli olaraq. Bu günləri Prezident Administrasiyasının adını çəkdiyim şöbəsi və onun əməkdaşları siyasi partiyaların rəhbərləri ilə və yaxud onların müəyyən elədiyi şəxsindən sıx təmasdadılar. Bu özü-özlüyündə çox müsbət aldı. Bu sıx təmas nəticəsində
ölkə rəhbərliyi siyasi camiyənin nə düşündüyünü, nə istədiyini, nəyə doğru addım atdığını müəyyən edə bilir. Bu prosesləri boykot etmək yanlışdır. Çünki biz siyasi tərəflərik, bugünkü iqtidar, sabahki müxalifət, bugünkü müxalifət, sabahki iqtidar potensialına malikdir. Ona görə də bu ənənələr qoyulmalıdır. Və yaxud da ki, biz danışmadan, biz təmasda olmadan necə müəyyən edə bilər ki, iqtidar nə düşünür? Və yaxud onlar bizi ilə danışmadan necə müəyyən edə bilərlər ki, biz nə fikirləşirik? Və bu təmaslar ən azı mövqeylərin yaxınlaşması üçün, müəyyən edilməsi üçün, cilalanması üçün lazımdır. Bu son dərəcə vacib məsələdir. Mən o görüşdə də bildirdim, indi də deyirəm ki, ötən müddət ərzində, 20-ci ilin fevralından bugünə qədər, mən rəhbəri elədiyim təşkilatın həyatında bu görüşlərdən savayı heç bir dəyişiklik görməmişəm. Başqa partiyalar bilmirəm necədir vəziyyəti. Mən öz adımdan hesabat verməyi borcluyam və bu hesabatı bu günləri sizin televiziya vasitəsilə həyata keçirirəm, icra eləyirəm. Azərbaycanda siyasi açılım kursu elan edildikdən sonra Azərbaycanda siyasi partiyaların ölkənin siyasi həyatında iştirak imkanları artmalı idi. Yəni, nədir bu? Siyasi partiyaların seçki komissiyalarında iştirakına təminat verilməli idi. Ölkədə saxtalaşdırılmış 9 fevral seçkilərindən sonra yeni parlament seçkiləri keçirilməli idi. Siyasi partiyaların maliyyələşməsi məsələsi şəffaf şəkildə həllini tapmalı idi. Ölkədə ictimai nəzarətin təşkili üçün nazirliklərdə yaradılan son illər ərzində İctimai şuraların tərkibində müxalifət partiyaların nümayəndələri olmalı idi, əgər bu ictimai nəzarətdirsə və siyasi partiyalar ictimaiyyətin bir segmentidirsə, bunların heç biri yoxdur. Nə var ortada? Mən də sadalayacağım. Bu sadaladıqlarımın heç biri Azərbaycanda siyasi açılım elementi deyil. Azərbaycanda bu aylar ərzində təmasları qeyd etdim, bu çox müsbət aldı. Mən istənilən vaxt administrasiya nümayəndəsinə zəng eləyib, öz şəxsi xahişimi edə bilərəm. Etməmişəm heç vaxt. Etmərəm nə. Amma görüşə açıqdılar, təmasa açıqdılar, dinləməyə həvəslidirlər, görünür ki, işləmək istəyirlər. Amma onların da iradəsi kənar məsələlər var. Misal üçün, bu aylara, bu il yarım ərzində nələr həllini tapıb? Partiyalar qeydiyyatdan keçirilməyə başlayıb. Bu siyasi açılımın təzahür ola bilməz. Bu, Ədliyyə Nazirinin dünənə qədər törətdiyi qanunsuzluqların aradan qaldırılmasıdır. Bunun siyasi açılıma nə aidiyyəti var? Bu, siyasi idarəçiliyin yanlışıdır, yanlışlarını düzəldir hakimiyyət. Bu, qərərgahlar paylanır partiyalara. Çox yaxşı. Amma burada da qeyri-adi bir məsələ yoxdur. Siyasi hakimiyyət partiyalara qərərgahlar verməlidir. İndi də abadlaşdırırlar həmin qərərgahların ətrafını, təmir eləyirlər. Məndə olan məlumata görə partiyalar özləri mebel sifariş verirlər, o mebelin pulu hakimiyyət tərəfindən ödənilir. Belə şeylər eşitmişəm, dəqiqin bilmirəm. Düzünü Allah bilir, bir də adamlar, o tərəflər. Bu da mənim fikrimcə biraz sağlam münasibət deyil. Mən misal üçün partiya olaraq, rəhbər olaraq, qərargahla bağlı müraciət etməmişəm. Çünki bu bir mənəvi öhdəlik yaradır. Bundan bir kampaniya yaratdılar, bundan bir şov düzəltdilər. Qərargah böyüksən, böyle de sakitliyinə bunu ya hakim yaratsın. Nə baş verib qərargah məsələsindən sonra? Vaksinasiya kampaniyası təşkil olunub. Müxalifət liderləri vaksinasiya prosesinə cəlb olunublar, kampaniya şəklində iştirak edilir. Mən misal üçün vaksinasiya əleyhinəyim. Və xalqı da vaksinasiyaya getməməyə çağırıram. Bu mənim subyektiv fikrimdir, araşdırmamın nəticəsidir. Bu gün də o mövqeyimdə qalıram. Vaksinasiya mənə nə aidiyyəti var? Vaksinasiya siyasi açılımın tərəfi nə olmalı? Bu müddət ərzində xəstələnən dostlarımız olub partiya sədrlərində. Çox yaxşı, himayə olunub, dəstək verilib, xəstəxanalara yerləyib, lap yaxşı. Mən partiya sədri yoluxdum, yerləşdirdim xəstəxanaya. Bu günləri mənim müalicə alan heç olmasa bir 20 ailə part özüm var. Onları hara yerləşdirir? Mən məgər özüm üçün mübarizə aparam. Bugün minlərlə Azərbaycanda COVID xəstəsi var. Mən nə özümün, nə part üzvlərimin mübarizəsini aparmam. O evdə müalicə alan minlərlə insanın, o xəstəxanalarda müalicə alan minlərlə insanın uyğularını müdafiə edirəm. Məgər mənə müalicə elədiyin iş bitdi, həll olundu məsələ.
Yox. Hələ belə yoxdurum. Bunu yekunlaşdırım çox üzrəm. Bu məsələni yekunlaşdıraq. Bir başqa bir məsələ. Məsəl üçün ekskursiya məsələsi Ağdama. Birincisi bu müharibənin uğuru tərəfi, uğuru cəhəti içərisində azad olunan torpaqlarımızın içərisində ən diqqətə layiq yer Şuşadır. Necə olur bu müharibənin gedişatında siyasi dəstək verən partiyalardır. Siyasi bəyanatları imzalayan partiyalar Azərbaycanın ilk növbədə siyasi cəmiyyəsi birliyi nümayiş etdirdi. Və bu bütün dünyanı şokə salan ilk idi Azərbaycanda. Bu vaxta qədər Azərbaycanda olan iqtidar müxalifət qüvvələri bir-birinin ayağından dartmağa təşəbbüs göstərib. Ta ki 90'lardan bugünə. Bu ilk nümunə idi ki, Azərbaycanda bütün siyasi camiyə hakimiyyətə dəstək verib onun arxasında durdu. Ona görə də mən hesab edirəm, uğurumuzun əhəmiyyətli hissəsi bunun içində yatır. Niyə prezident Şuşaya artistlərlə gedir, jurnalistlərlə gedir, tək gedir, başqaları ilə gedir, amma partiya sədrlərlə getməyi lüzum bilmir? Niyə? Niyə müharibə dövründə partiya sədrləri lazım idi bu iqtidara? Müharibə qutarandan sonra bu qələbə yalnız Yeni Azərbaycan Partiyasının müzəffər siyasətinin nəticəsi oldu. Necə oldu bu? Niyə partiya sədrləri yaddan çıxdı? Mən ona görə ekskursiyaya da getməmişdim. Mən ekskursantsa da. Mən ekskursant deyiləm. Mən pilqrim deyiləm. Mənim işim deyil bu. Kim pilqrimdir özü bilər. Yəni, bu sadaladıqlarım və yaxud da başqa bir məsələ. Partiya sədrlərinin kimisə uşağı işə düzəldilib. Bu siyasi açılım elementidir. 2 milyon işsizi var Azərbaycanda. Mənim uşağımın işi lazım deyil. Mənim də uşağım işsizdir. Mənim də işsiz olan ailə üzvlərim var. Mən əhalimə işsizlik tələb, işsizliyin aradan qaldırılmasını tələb edirəm. Orada mənim ailə üzvlərim də gedib öz imkanlarına uyğun fəaliyyət göstərsinlər. Mən bunu istəyirəm. Mən məgər öz evladım üçün mübarizə aparam. Və yaxud da məndə məlumat var ki, partiya sədrlərinin hansısa bu hakimiyyəti altdan-altdan kömək eləyir, maskalanıb, gələcəkdə uşağını parlamentə əyləşdirmək üçün. O, siyasi açılım elementidir. Hə? Siyasi açılımdır ki, torpaqların işğal olunmasına partiyalar 1 dekabra qədər susmalıydılar. Bu deyil, siyasi açılımın uğuru. Danışmışam, yenə də danışıram. Və bundan sonra da danışacağım. Mənim torpaqlarım işğal olunacaq. Mənim aldığım paketə görə mənim ağzımı qapayacaqlar. Hamısı da sıraya düzüb deyəcək ki, ayın 1 dekabrdan sonra danışacaq. Hə? Siyasi açılım elementi deyil. Ona görə də mən bu narazılığımı bildirmişəm. Real siyasi dəyişikliklərə gətirəcək proseslər olacaqsa, Vətəndaş və İnkişaf Partiyası orada prosesin içində olacaq. Harada imitasiya olacaq, korrupsiya ilə bağlı mübarizədə, kadr islahatları ilə bağlı mübarizədə, verilən tövsiyələrlə bağlı yaradılan görüntüdə biz onun qarşısında olacaq. Məndən heç kəs dekor kimi istifadə edə bilməyəcək. Mən yanlış siyasətin, milləti aldadan siyasətin dekoru olmayacağım. Xəbərim var ki, son günlərdə, son həftələrdə çox belə dirəniş göstərən də partiyalar bu siyasətin tərkibində qatılmaq qərarı veriblər. Dekorasiya olmaq qərarı veriblər. Olsunlar. Mənim heç kəs işim yoxdur. Mən kiminsə harda olmasına görə siyasət yürütmürəm. Öz işləridir. Allahları bilər, özləri bilər. O dünyada, ahirətdə hər kəsənin özündən soruşulacaq, sən nə etmisən? Bu baxımdan. Zoom tədbirinə qatılmamağımızın çox ciddi əsasları var. Real dəyişikliklərə gətirilən müzakirələr olacaqsa, Prezident Əliyevin özünün iştirak elədiyi tədbirlər, səfərlər olacaqsa, Prezident Əliyev partiya sədrlərini ən azı Ermənistandakı kimi özü dinləmək qərarı verəcəksə, birbaşa, vasitəçisiz, mən o prosesi dəvət alacağımsa gedəcəm. Almayacağımsa şu məsləhətlərinə deyib kənarda qalacağım. Öz mübarizəmi davam etdirəcəm. Mən kiminsə xoşuna gəlmək siyasəti yürütmürəm. Bizim partiyanın xətti millətə və dövlətə xidmət xəttidir. Heç kəs də bizi bu yoldan saptıra bilməz. Əgər hakimiyyət bugün siyasi, real siyasi silahlara hazır deyilsə, biz də Zoom müşavirəsində iştirak etməmək qərarı vermişik. Xüsusən də bizə olunan hücumların fonunda, haqqımda olmazın ifadələrin danışıldığı, karikaturaların çəkildiyi, tərbiyəsizliklərin edildiyi, yersiz mənasız söhbətlərin danışıldığı və total hücumun fonunda mən Zoom müşavirəsinə qatıla bilmərəm. Hakimiyyət bir yandan seçkini saxtalaşdırıb bizə siyasi açılım kursu elan eləyəcək.
o bir tərəfdən təhqir elətdirib sonra deyəcək ki, gəl Zoom müşavirəsində iştirak elə. Yox. Biz bu yolda yoxuq. İnşallah hakimiyyət islahatlara getməlidir. Siyasi məlumatlandırma vasitələrinin şaxələndirilməsi zamanında ağıllı telefonların, internet televiziyaların və xüsusən də Azərbaycanda vicdanlı insanların sona yetmədiyi bir vaxtda, mərhələdə bu hakimiyyət bu xalqı aldada bilməyəcək. Ən azı biz varıq, ən azı siz varsınız, ən azı sizin kimi vicdanlı mətbuat nümayəndələri, siyasi partiyaların rəhbərləri, siyasi partiyalar bir sıralarda mövcuddur və ictimaiyyətimizin xeyli hissəsi bizim haqlı olduğumuzun fərqindədir. Ona görə də biz qətiyyən usanmırıq, qətiyyən yorulmuruq, öz yolumuzda varıq və heç bir addımımızda xalqı aldatmaq prosesində biz